Salamlar Avtomobil TV izləyiciləri, hər birinizi bugün Badamdar Bakı Maşın Bazarından salamlayıram. Bugün günəşli bir günlə başladığımızı düşündük, amma Badamdarda gələndə həmişəki kimi şaxtalı, soyuqlu bir hava ilə qarşılaşdıq. Bazara ilkin girişimizdən görünür ki, bugün qaynar bir bazar olacaq, bazarın içərilərinə doğru hərəkət edirik. Bəli dostlar, gördüyünüz kimi bazarın girişində bizi Almaniyadan gələn yeni avtomobillər qarşılayır. Yeni deməzdim, yəni Azərbaycan yollarını görməyən, bax bu avtomobillər son dönəmin dəbi olan Kia Rio-lar. Gedirik və tranzit nömrəli bir Sanata ilə qarşılaşırıq biz burada və yolumuza davam edirik. Yenə də Renault var burada, daha sonra Opel var tranzit nömrə ilə, Almaniya nömrəsi ilə. Daha bir Opel var, iki dənə Opel var burada. Salam aleyküm qardaş. Salam aleyküm. Bax bu nə maşındır, ilin nədir, mühəriki nədir? Bu maşın 1.8-i, birinci YSM, özüm qrajdan Rusiya. Oradan tranzit nömrə ilə gətirmişəm. Satan adama rastamoşka eləyib özüm verirəm maşını. Qiyməti 22 mindir, 1.8 turbo kompresordur. 1.8 turbo kompresor. Kompresor motorudur. Kuzası V204'dir. Peretpasledni kuzadır. Bu sıfırdan sizdə olub bu maşın? Sıfırdan bizdə olub. Orada salondan almışıq. Aparım Lüboy bir Bakının salonunda, servisində. Maşının polnusunda motorundan tutmuş karofkası, xadavoyu, yoxlanılsın, nədir, hamısını düzəltdirim, verim. Bu bir. İkincisi, vırığı olub qabaq tərəfindən, sağ tərəfindən. O da Bakavinezada heç nə olmayıb. Cüzi bir şey deyilir. Cüzi bir şey olub, o da Rusiyada olub, cüzi bir şey. Bəli dostlar, avtomobilin salonuna daxil oluruq. Qeyd edim ki, bazar qiymətlərinə baxanda həqiqətən də çox münasibdir. Amma mənim diqqətimi çəkən əsas məqam oldu ki, avtomobil deyə 0 kilometrədən bir nəfərdə olub. Yəni, ay nə bilim, Amerikada suda batan, ay Almaniyada çapılan, Almaniyanın meyitxanalarından çıxan bir maşın deyil, sahibinin sözlərinə görə deyər ki, 0-dan, salondan, ilk günündən bir nəfərdə olub. İstər-istəməz insanın ürəyi, baxır, rahat olur bu sözü eşitəndə, avtomobilin salonunu görürsünüz. Gözəldir, səliqəlidir, bilirsiniz, təzədir. Və avtomobilin də o sahibinin görünüşünə baxanda, üzünə baxanda, danışığına baxanda bilinir ki, yalan danışan adama oxşamış, şəxsən mən bəyəndim və bu qiymətə dəyər. Öz aramızdır, bugün 19 ilin, 20 ilin 4 gözünə, 4 farasına biz 16-17 mini çəkinmədən veririksə, belə bir təzə bir maşına əlbəttə ki, baxın bu qiyməti məncə verməyə dəyər və avtomobil alveri ilə məşğul olan şəxs deyil avtomobil sahibi, yəni gəlib Azərbaycana Rusiya tranzit nömrəsidir hal-hazırda avtomobilin üzərindən və rastamoşka elətdirir, gedir. Birbaşa adınıza verir. Nə general, nə davranış, nə bir şey. Birbaşa avtomobil adınıza keçəcək və bununla da siz avtomobili çox rahat şəkildə problemsiz idarə edə biləcəksiniz. Mən indi avtomobilin burada kantıda var, nikelli. Mən avtomobilin arka tərəfinə keçirəm. Yəni, belə avtomobil bugün bazarda həqiqətən ələ düşməz. Bu fürsəti qaçırmayın. Sonra peşmançılıq olmasın. Həqiqətən də çox gözəldir. Yenə də təkrar edirəm. 20 ilin 4 parasına 16-17 min verincə elə bu qiymətə verib şəxsən mən bu avtomobili alardım. 055-805-96-53. Bir də təkrar edirəm. 055-805-96-53. İndirim olar, o ciddi insan ki, kim almaq istəyir, yaxınlaşar, biz baxar maşına, söhbət eləyərik. Allah bazarınızı versin, qardaş. Allah ki, məzun olsun. Sağ olun. Sağ olun. Dünya Azərbaycanlarına hamıza salam, dua bırak da Allah canınızı salamat eləsin. Bir Rusça salam deyin, Rusça. Rusça deyin. Privet bratva. Bratva, bəli. Sağ olun. Sağ olun, sakal.
Dəyərli izləyicilərimiz, bizi Azərbaycan, Rusiyadan və Avropa ölkələrindən izləyənlər, diqqətinizə vacib bir elanı çatdırmaq istəyirəm. Bir neçə gün öncə Azərsu tərəfindən qazılan təhlükəli quyuya bir neçə avtomobil düşür. Bu avtomobillərdən biri də 1001 zəhmətlə taksi işləyib, evinə 3 uşağına çörək aparan taksi sürücüsü olur. Bax bu kadrlarını izlədiyiniz həmin bu avtomobilin sürücüsü. Qəza zamanı xəsarət alan 3 uşaq atası artıq neçə gündür ki, çıxılmaz durumdadır. Aldığı əzik və xəsarətlərdən hər hansı bir işə çıxa bilmir. İcarədə olan avtomobilin vəziyyəti isə göz önündədir. Kirayə qaldığı evin, avtomobilin borcu və ailənin vəziyyəti 3 uşaq atasını intihar həddinə çatdırıb. Gəlin dostlar, birlik olaq, əl-ələ verək və 3 uşaq atasını bu durumdan xilas edək. Mən sizlərə inanıram və hər birinizin dəstəyini gözləyirəm. Bilsəniz ki, hansı avtomobildə əyləşmişəm. Tapa bilərsiniz? Tapın görək, mən deyəcəm ama. X5. Uzun müddətdir ki, sizlərdən gələn istəklər əsasında nəhayət ki, bugün X5 gəldi sizlər üçün, dəyərli izləyicilərimiz. Özü də necə gəldi, bərk gəldi. Bu X5 üçün izləyicilərimiz nə etməlidir? X5 üçün izləyicilərimiz nə etməlidir? Gəlib, bəli, almaq üçün nə gəlib, etməlidir? Gəlib pul verib, alıb aparıb sürməlidir. Yaxşı, nə qədər pul saymalıdırlar? 21.500 son qiyməti. Azərbaycan manatı. Bəli, bəli, Azərbaycan manatı ilə 21.500 manat. Mühərrik nədir, ili nədir? 4-4-dür, 2005-dir, 5 kraskadır, maşına kraska dəyməyibdir, 4-8-də polunu yığılıbdır. Barter fikriniz var mı? Barter fikri... Yaxşı maşın olsa barter edəyəm. Yaxşı maşın hansını biz deyək? 39 kuzu ilə. BMW istəyirsiniz? Bəli, bəli, BMW. Bəh, bəh, bəh. Bu BMW-lər yaman xod gedir də, elə həmçinin bu X5-də deyək, bazarda. Bazarın görən gözü demək olar? Demək olar ki, yəni bazarda 5 dənə maşın varsa, biri də bizim maşındır. Nə deyə bilərik? Olsun, Allah bazar versin deyirik, əlaqə nömrəsi deyirik. 055-705-2523. Mühərrikdə hər hansı bir dəyişiklik olunubmu? Heç bir problem yoxdur maşına. Yəni İmprotexiya servizə kimi apara bilərlər. Maşını ürəyin istəyən yerdə yoxlatdıra bilərlər. Hər bir şey, yəni qulluq olunubdur. Bəli, bəli, bəli. Hər bir şey qulluq olunubdur. Heç bir şeydə problem yoxdur. Ümumiyyətlə maşına problem ola bilməz. Bugün yenə də bazarda hibridlər öz sözünü deyir. Həqiqətən də bir çox yerdə hibridlər var. Mən fikir verirəm ki, artıq bazarda iri köhnə avtomobillərin yerini iri yeni avtomobillər buraxılıb. Açıqlanan rəsmi statistikada göstərilir ki, bu son ildə ölkəyə çox sayda avtomobil gətirilib. Burası notarisdir. Görürsünüz, alış-veriş öz işində, öz atarında davam edir. Alan alır, satan satır, etibarnamələr verilir. Bəli, bazarın baxın vəziyyətini görürsünüz. Qardaş, bu nə sözdür belə bura vurubsuz? Bu o sözdür ki, elə işarələrindən görünür ki, yəni dəyərli bir maşın olduğuna görə də öz işarələrini göstərir. Bax, bunu vurandan sonra müştərilərdə bir artım var mı yaxınlaşan? Əsasən də xanımlar çox baxım eləyir belə maşına ki, yəni o sözdən sonra, beskraska sözündən sonra
İndi heç kim istəmir ki, deformasiyalı maşın alsın da. Ona görə də təmiz, harada istəsəz, yəni alıcı, hər bir alıcı harada istəsə yoxlatdıra bilər. Deyirsiniz ki, bu fərnə belə? Bəli, bəli. Əlin içi boyda da bu maşındır, əlavə rək dəymir zavoddan başqa. Burada biz deməli? Öz adımız adı? 51, 51 haradır? Samux. Samux? Bəli. Samux, Samux Gəncə tərəfi. Gəncədə, elə Gəncə böyük böyük. Bu rəngi nə gedir bu? Bu mavi gedir də. Mavi. Açıq bulut, mavi. Bunu kişilər sürsə ayıb eləməzlər? Yox, biz sürürük, ayıb olur. Valla bunun ayıbı yoxdur. Ha, elə sürəti də çox gözəl bir sırxodnudur. Həm toklandı, həm benzinləndir. Özü çevirir, özü zaryatka verir. Parça salondur. Bəli, parça salondur. Bu karokka sistemi amma digər hibridlərdəki kimi deyil. Hə, bu adi abışındır. Bu sadə sistemdir. Sadədir, maraqlıdır. Sürət nədir bunlarda? Nə qədər gedir? Sürət valla elektronudur. Yəni 180 sürümşük gedir gənə. Əsmə, titrəmə. Yox, yox, o barədən tam arxa inçilikdir. Maşın hardan sürülmək lazımsa sürüb yoxlaya da bilər alıcı. Belə maşın yəni bazara bəlkə deyirəm son 10 ildə bir dəfə gəlib. Az 70 də maşındır. Onda son qiymətini deyin bizim alıcılarımız. Alıcılarımız üçün 17 min manat qiymətlə alverimizə başlayıb. Müştərimizin yəni ürəyində, nə bilim, üzündə nur olsa endirim olacaqdır. Olacaq. Bəli. Yəni, bizim izləyicilərimizə deyirsiniz. Bəli, sizin izləyiciləriniz çoxdur. Biri mən özüməm. Bəli. Öz marağındayam sizin verilişə. Çox gözəl və təmiz veriliş aparırsınız. Hər yerdə aktiv. Bəli. Endirim eləyəsiniz. Bəli, bəli, endirim olacaqdır. Yəni maşını tam yoxladılmaq şərti ilə. Bu əlaqə nömrəsi hansıdır? Bu elə bax o yazılan nömrə ilə əlaqə saxlaya bilər. 055 nədir? 816 0351. Belə maşın yəni belə ələ düşməz. Heç o Gürcüstan bazarı deyirlər, o çorda da yoxdur. Mənlə baraba kimsə istəsə spora gedərəm. Mərzə gedərəm. Spora yox, mərzə gedərəm. Əgər belə maşını oradan kim gətirib göstərsə, ha, alsa yox, göstərsə mən bunu ona verəcəm 10 minə. Bazarın ekskluziv bir modelinin hal-hazırda yanındayım. Təbii ki, bu maşını kim gətirib? Hər zaman bazara fərqli avtomobillər gətirən, Azərbaycan sürücülərinə fərqli avtomobillər təqdim edən bir dayımız var. Salam əleyküm, xoş gəlibsiniz. Necə keçdi səfəriniz? Şükür Allaha, salamatçılıqla. Demək olar ki, Azərbaycana ilk yenilik. Bəli. Lincoln MKZ. Kiçik George Bush'un ailə maşınıdır. Prezidentin maşını deyək. Prezidentin, bəli. Bəli, prezidentin ailə maşınıdır. Gətirmişik, yenilikdir. Ürəyi istəyən, xoşu gələn, bəyənən gəlib ala bilər. Gəlib demək ala bilər. Demək olar ki, maşın hibriddir. 2013-cü ilin buraxılışıdır. Təmiz biznes klas. Biznes klas. Bəli. Artıq benzinin, dizelin dövrü yavaş-yavaş gedir. Yavaş-yavaş gedir. Avropada lərmirlər dizeli. Ona görə bəli. Də bəli, hibritə keçmək lazımdır. Həm ekoloji təmizlik, həm az sərfiyyat. Az sərfiyyat. Bu neçə mühərrikdir? Benzin mühərriki neçədir? Benzin mühərriki 2-dir. 2 mühərrik. İli nədir bunun? Hibrid. 2013-cü ilin maşını. 2013. Hər funksiyası polnu full komplektasiyadır. Maşının məsafə saxlaması, yolda gedərkən radar var, qoşursan maşını qoymur trastdan çıxmağa. Salon uyutmu, çox gözəl. Maşın yeni maşındır Azərbaycanda, alıcılarını gözləyir. Bəsdir artıq insanlarımız çeşqədir, yeşqədir, bunların başını bıraxaq. Bunların unutulmaq lazımdır. Bu çeşqə, yeşqanın
qəbri qazılıb. Bəli, bəli. Artıq dövr hibridlərin dövrüdür. Bəli, təzə yenilik. Yeni. Bəli. Bunun qiyməti demir. Nə qədərdir? Maraqlıdır. Bunun qiyməti demək olar ki, hal-hazırda 35 min manat. 35 min manat. Manat, bəli. Belə deyə, bazarda 35 minə nə almaq olar? 35 minə bundan gözəl maşın almaq mümkündür. Hmm. Yəni bu bazarın gülüdür, təzə gəlir. Bunun ən çox mənim diqqətimi çəkən bir məqamı var ki, bax üzərində o panorama deyirlər, Mercedeslərdə. Bax panorama əsl budur. Deməli, bu burdan belə arxaya getdi və gəldi hara qədər? Tam bu arxa nöqtəyə qədər. Bax burdan bura qədər. Panorama deyilən, bax əsl panorama budur. Bir əlaqə nömrəsi deyərdim. Əlaqə nömrəmiz deməli 2 operatordan 050-055 327 99-60. Real alıcıları, Mikail müəllim, real alıcılar. Real alıcılara endirim var. Bizim izləyicilərimizə endirim var. Endirim sizin sayənizdə gələn hər hansı bir alıcı olacaqsa, demək olar ki, bazar qiymətindən biraz da daha çox endirim edir. Və bazarın sevimlisi var burada Ford. Bazarın sevimlisi bunun kiçik qardaşıdır. Kiçik qardaşı, bu da Amerika. Eyni komplektasiyadır, eyni. Hər bir şeyi, bu Ford'dur, bu Lincoln'dur. İkisi də deməli bizim maşındır. Hər ikisi də Azərbaycana təzə gəlib. Bu komplektasiyada maşın hal-hazırda Bakıda yoxdur. Çünki bunun çox özəl demə lazerini, Krugom özəllikləri var. O da eyni qaydada Parktronic'dir, məsafə saxlamadır, özünün park eləməsidir. Ondan sonra mörtvü zonalardır, arxa qabaq radarlardır, arxa görüntülərdir, hamısı qabaq görüntüdür, qabaq kameradır, hamısı var. Eyni komplektasiyada maşındır, bu Ford'dur, o Lincoln'dur. Qiyməti nədir bunun? Bunun qiyməti 26.500-ə. 26.500-ə. Bir də nömrənizi yenə təkrar edin. Nömrəmiz eyni, yenə eynidir. 050-55 327 99 60. Mikail müəllimə zəng eləyin və indi bu maşını biz salonuna baxacağıq, motoruna baxacağıq. Bir iki motordur bu, yoxsa? İki motordur, bəli. Titaniumdur, polni komplektasiyadır. Bunların 1.5-lər də olur, bilirsiniz də. 1.5-lər onlar adına razı motorlardır. Demək deyin, olar ki, deyin. Ona pul verməyə dəymir. İtirməyin pulunuzu. Çoxsu gömrük rüsumları ucuz olsun deyə 1.5 gətirir. Bəli, gömrük rüsumu ucuz olsun. Bir dəfəlik də, yəni bir dəfə sürdüm, motora bir şey oldu, maşın qarışığı at geçsin. Ondan sonra bir dəfəlik iki motor, bəli, kişi kimi motor, sürdü bunu. İki motor, bəli. Ən güclü motor. Demək olar ki, bunda olan güc, demək olar ki, elə bir maşın yoxdur ki, buna çatar. Eyni biznes maşınlardır, eyni klas maşınlardır. Sadəcə olaraq adları fərqlidir. O Lincoln'dir, bu Ford'dur. Aha. Keçmiş illərə səyahət. Retro avtomobil. Maşın bazarında qara canavar Priora'nın yanında. Bazarın çıxışında çox maraqlı bir rəngi olan bir retro avtomobil bizim diqqətimizi çəkir. Və ən əsası avtomobilin maralı qabağındadır, maralı öz yerindədir. Elə bu avtomobilə bəzək verən də, vid verən də bax. Dostlar, baxın, bu maralıdır ki, öz yerindədir. Qeyd edim ki, avtomobil 1960-cı ilidir və avtomobil sahibi deyir ki, bu avtomobili alan olsa üzərində müəyyən qədər ehtiyat hissələri də üzərində veriləcək. Baxın, magnitolası, yəni magnitofonu özünündür. Zavadskoydur. Bildiyiniz ki, bunlarda ön tərəfdə 3 nəfərlik oturacaqdır. Yəni 3 nəfər qanunla bunlarda oturmağa icazə var. Bir çox şeyləri zavod istehsalı olaraq qalır. Biz də edirəm, siz də şərhlərə yazın ki, görək bu avtomobilin nəyi zavoddur, nəyi zavod deyil. Yəni zavod olanda necə olur, zavod olmayanda necə olur. Amma onu deyim ki, avtomobil sahibi işirdilmiş bir qiymətlə təklif eləmir. 10.000 manata təklif edib, bütün biz turbo azaldır. Bugün biz turbaza baxırsa, görərik ki, bu tip avtomobillərin qiyməti, 30 minə qoyan var, 40 minə qoyan var. Bu avtomobil isə cəmisi 10.000 manata avtomobil sahibi təklif edir. Bu avtomobilin sahibi olmaq istəyənlər 050-300-399-98-49 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bu avtomobil maraqlanırsa, sahib olmaq istəyirsə,
mütləq əlaqə saxlasın. Bir daha nömrəni təkrar edirəm, 050-399-98-99 avtomobil 1963-cü il buraxılış 60-cı il istehsalıdır. Bu da göz qabağında, yəni hər şey göz qabağındadır. İzləyicilərimiz bizdən hər zaman istəyirdilər ki, Elvin, ay Elvin, yeni maşınlar çək və bugün bizdə izləyicilərimizin sözünü nəzərə alaraq nisbətən ili yeni avtomobillər. Misal üçün, bax, bu 2011-ci ili qəşəng bir Opel-i var bizim qarşımızda və dizel mühərrikli. Bəli, Opel-in dizel mühərrikləri çox ekonomik olur. Səsi həm də bu nikellərin adama ləzzət edir, həqiqətən. Təsəvvür edəyim, bu nikel olmasaydı, tam fərqli görünərdi avtomobil. Amma bu nikellərin sayəsində çox gözəl görünür, cazibədar görsənir. Astradır, yəni Astraların dözümü istənilən ilindən asılı olmayaraq, 93-ü, 92-si, nə bilim, 2000-ci ili fərqi yoxdur. Astralar hər zaman avtomobil bazarında öz sözlərini deyirlər. Və bu gündə bizim qarşımızda olan 1.7 mühərrikli bu dizel Astrada bax gəlib Azərbaycana yenicə. Görürsünüz, bax, bu Türkiyədən keçdiyini bildirən bir kasıdır. Burada isə göstərir digər bir kaları üzərindədir. Avtomobilin, onu deyim ki, lüku yoxdur. Bəli, lüku yoxdur. Heç o qədər də vacib deyil lüku. Çünki ekonomik bir avtomobildir. Ümumiyyətlə, bu astralardan biz bazarda son dönəmdə görürük ki, maraq artıb, tələb artıb, avtomobilin salonuna daxil oluruq. Qeyd edim ki, avtomobili 16.800 manata avtomobil sahibi təklif edir. Deyir ki, 16.800 manat verəmək istəyən olsa, yenə də danışıq yeri var. Amma bir məsələ də var ki, avtomobil sahibi qeyd elər, dedi ki, mən avtomobilimə o qədər inanıram, avtomobilimə o qədər güvənirəm ki, ay Elvin, sən özün bax, mən heç nə deməyəcəm. Avtomobilimə sonuna qədər güvənirəm, bilirəm ki, təmiz maşındır və həmçinin dedi ki, mən alverici deyiləm, bu mənim şəxsi maşınımdır. Və biz də dedik ki, o sərbəst şəkildə elə avtomobil sahibi olmadan bir avtomobilə baxaq görək, dediyi qədər varmı bu avtomobil? Parça ilə dərinin qarışığıdır, görürsünüz salonu. Keçirik arxa tərəfinə, dostlar. Açırıq arxa bagajı. Olduqca geniş bir bagajı var, həqiqətən də. Çox genişdir bagajı. Əsil zamanə maşınıdır, əsil bax, indiki dövrün maşınıdır. Bu avtomobilə sahib olmaq istəyənlər 16.800 manat pulundan keçməlidir. 055 777 3477. Bax, bu avtomobilə sahib olmaq istəyənlər zəng vura bilərlər. Bir daha nömrəni təkrarlayıram. 055 777 3477. Avtomobil sahibi deyir ki, Avtomobil TV izləyiciləri üçün özəl bir endirim var. Çünki avtomobilin sahibinin özü də bax, Avtomobil TV-nin daimi izləyicisidir. Deyir ki, qoy, bazarda qiymətlər ucuzlaşsın. Yəni, avtomobil sahibinin fikirləri budur ki, bazarda qiymətlər ucuzlaşmalıdır və bu qiymətlərin ucuzlaşması üçün də biz ilk növbədə özümüzdən başlamalıyıq ucuz qiymətə verməyə. Bəli, zəng vurun, bir daha nömrəni təkrar edirəm. 055-777-3477. Ekonomiyalı avtomobil istəyən izləyicilərimiz, sizlər üçün belə bir qara rəngdə Mercedes təklif olunur. Maşın sahibi qeyd edir ki, mən bu avtomobili real alıcıya indirimli qiymətə təklif edəcəm. Elədimi? Bəli, bəli, bəli. İndirim qiymətə təklif edirəm. Deməli, 2011-ci ildir, servis maşınıdır. Vaxtı-vaxtında servisdə qulluq olunubdur. Necə deyim, yəni maşın Otur sür, əsas. Otur sür, otur maşına, bəs problemdir. Bax, biz ekonomiya deyəndə 1.8 mühərriki izləyicilərimizin nəzərinə xatırladaq. Mühərrikə baxmaq olarmı? Əlbəttə ki, olar. Zəhmət olmasa baxaq, izləyicilərimiz də görsün. Ekonomiya deyiriksə, izləyicilərimiz mütləq mühərriki görməlidir. Bax, bunun kuzasına görə 1.8 mühərrik balaca deyilmi? Yox, yox, yox. Çox gözəldir. Yəni, bu turbadır. Turba. 1.8 turbadır, yəni bəs problemdir. Da, yəni, heç bir problemi də yoxdur. Maşın ürəyin istəyən çəkimi də var, benzin sərfiyyatı da çox gözəldir.
Neçə təklif olunur son yekun qiymətlə? Yəni bunun son yekun qiymətlə, yəni ki, bunun son qiyməti 17800 dollar 2011. Yəni o qiymətə maşın yoxdur. Bəli, bəli. Azərbaycan manatı ilə nə qədər eləyir? Azərbaycan manatı ilə hardasa 29000. 29000 manat. Bizim izləyicilərimizə belə bir qiymətlə təklif olundu bu Mercedes bazarda və əlaqə nömrəsi deyirik. 055 705 25 23. Günün harbi maşına görə sizi narahat eləmək olar? Yəni fərq eləmir. Əsas insan, olduğu gibi real alıcılar və real müştərilər zəng etsin. Alıcı zavudu, yəni best problem. 6 Yapon şirkətinin birləşməsindən əmələ gələn məşhur Subaru. Öz dözümü ilə seçilən və simmetriyasına seçilən Yaponların sözün əsl mənasında daşlayan avtomobillərindən biri olan bir avtomobildir. Bax, həqiqətən bunlar çox gözəl dözümlü maşındır və nədənsə Azərbaycanda bəzən bunların yanacaq sərfiyyatının bəzi modellərində çox olmasına görə yan qaçırlar. Amma bugün biz görürük ki, Rusiyada və Gürcistanda Subaru-ya böyük bir tələbat var. Deməli, bu maşın pis maşın olsaydı əgər, Rusiyanın, Ruslar o kaprizli insanları bax, bunu alıb sürməzdilər. Bəli, bax avtomobilin də arxa tərəfində. İli nədir bu avtomobili? 2008-ci ildir. Mühərik nədir bunlarda? 2.5 benzin mühərikidir. İlk növbədə diqqətimizi çəkən odur ki, nömrə üzərində verilir ya çıxardacaqsınız? Nömrəni çıxardacaqsınız. Bax, bu avtomobil sıfırdan sizdə olub, yoxsa ikinci əl alırsınız? İkinci əl alırsınız. Bagajını asa bilərikmi? Ağ mirvari gedir də, yəqin ki, bunun rəngi. Rəngi var. Olduqca geniş bagajı var, həqiqətən də. Baxın, bagajdan. Ehtiyat təkəri buradadır. Baxın, ehtiyat təkəridir, açarlarıdır. Hər şeyi öz yerindədir. Dəri salonda avtomobil, oturacaqların dizaynı çox gözəldir. Geniş bir salonu var. Bunların yanacaq sərfiyyatı necədir? Baxın, nə deyə bilərsiniz bu avtomobil barədə? 13. 13. Əslində qalsa, normaldır benzin avtomobili üçün və bu boyda bir avtomobil üçün. Nə qədər vaxtdır bu avtomobil sizlərdir? 2 il. 2 ildə bax, haralara getdiniz, gəldiniz bu Subaru-la? Onlar Azərbaycan. Bütün rayonlarını, heç sizi incitdi mi, yolda qoydu mu? Qoymadı yolda sizi. Avtomobilin indi ön tərəfinə, salonuna daxil olaraq görək. Güzgüsü maraqlı kvadrat formada güzgüsü var. Salonuna daxil olaraq. Baxın, çox rahat belə rolu var və onu deyim ki, burada multiroldu düymələridir. Elə də bir ciddi bir aşınma bizim gözümüzə dəymir. Sürət 240 göstərir. Bundan əlavə səs sistemini görürük, avtomat karobkadır və baxın, bu hissəsi çox yəni genişdir. İnsan üçün çox genişdir və lüku var avtomobilin, lükunu. Biz görürük. Qiymət nə fikirləşirsiniz bu avtomobilə? Qiymət nə fikirləşirsiniz bax bu avtomobilə? Qiymət 13500-ə belə. 13500 manata. İli 2008 edirsiniz, değil mi? 13500-2008. Mənim fikrimcə Mercedeslərə müqayisədə qiyməti normaldır. Əlaqə nömrəsi deyərdiniz real alıcılarımız üçün? 050 524 07-08 050-520-24-07-08. Bəli izləyicilərimiz, avtomobil sahibi deyir ki, real alıcı olarsa avtomobilin yanında da biz söhbət edib razılaşma yeri var. Tək real alıcılarımız bu avtomobilin qədrini, qiymətini bilən insanlar zəng vursunlar. Bu gözəl Subaru Forester'ın sahibi olsunlar. Mercedes Panorama, Çeşka Panorama, 2002, 2002. Nömrəni verəsiniz üstündə? Verərəm, nöş vermiyorum, qurbandır. Pulsuz. Hə? Pulsuz. Nə pulu, pulsuz. Bax, nömrə 303. Bəli. Heç olub mu saxlayıb kimsə nömrəni sizdən istəsək? Yox, olub, Niva. Niva. Nivalar istəyiblər məndən. Bilmirəm, bilmirəm valla. Onu onlardan soruşdum. Okunuşu necə okunur? 300. Haa, 13.
303. Bəli. Bax, bu maşın haqqında danışaq. Mühərriyi neçədir bunun? Mühərriyi 2.4-dür. Kuza 2.3. Benzin necə çəkir? Benzin 8 litri. 8 litri. Bəli. Bu maşın Türkiyədə baxarlar yoxsa burada? Türkiyədə. 250 mindir Türkiyədə. Türk parası. Türk parası. Burada biraz halcı rəqabəti biraz zəifdir. Azərbaycandan maşın bahadır deyənlərə nə demək istəyirdiniz? Azərbaycanda da burad ucuzdur maşın. Ucuzdur. Bəli. Ucuzdur. Azərbaycanda su qiymətindir maşın. Bax, bu maşın salonu Kojadır yoxsa parçadır? Kojadır, Koja. Koja salonudur, lüku var. Lüku var. İşləyir mi lüku? Hamısı işləyir. Hamısı işləyir. Bəli. Nədir maşının problemi? Problem sürməkdir. Adam avtarsız. Sürücü lazımdır. Atırsın, sürsün. O sürücüyə nə çevirəcəksiniz maşını? Danışar o, heç nə. 10.500-ə. 10.500-ə. Bəli, bəli. Əlaqə nömrəsi? Əlaqə nömrəsi Arif, Diktuy. Əlaqə nömrəsi 070-289-4949. Telefonu vermirik hədiyə. Telefon özümüzə lazımdır. Maşın nömrəsi verilir, amma telefon nömrəsi. Yox, telefon verilməz. Verirsən Arif telefonu. Yox, vermir. Hə? Kondisioner işləyir. Hamısı işləyir. İşləməyən şey yoxdur burada. Yəni pəncərədən sonra kondisioner işləyir. Yox, yox, kondisioner. Deyirəm kondisioner işləyir də. Yox, problem yoxdur. Hara istəyirsən qalxa, dağa qalxa. Mən bu günə Trabzona qalxmışam, hep bu yaxında. Nə danışsan? Yomra, Boztəpə. Boztəpə ilə nə hündürdür, dağdır səpə. Orada maşını qalxır, Boztəpədə. Qaynatmaq üçün? Yox, heç sən qaynadım zərərini. Problem yoxdur. Sizdən gedək Qazaxa gələk. Mənə üçün problem yoxdur. Sürürəm gələk. Hara istəyirsən, deyirəm, gedək ki.